sevimli yazıcı, ictimai xadim Xalidə Hasilova 1920-ci ilin aprel ayında Zaqatala şəhərində anadan olmuşdu. Bu yerlərin füsünkar təbiəti, zəhmətkeş insanları onun xatirəsində dərin iz salmışdır. İlk və orta təhsilini doğma rayonda alan Xalidə Hasilova əvvəlcə Zaqatala pedagoji texnikumunu bitirmiş, bir müddət Qımır kəndində müəllim işləmişdir. Sonra isə ali təhsil almaq üçün Bakıya üz tutmuşdu. Tali elə gətirmişdi ki, o 1939-cu ildə Leningrad Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olmuşdu. 1941-ci ildə başlanan müharibə Azərbaycanlı qızın bu şəhərdə oxumasına mani olmuşdur. O Bakıya qayıtmış, təhsilini Azərbaycan Dövlət Universitetində davam etdirmişdir. İlk mətbuat əsəri Kiçik Hekayələr kitabçası 1950-ci ildə çap edilmişdir. Müxtəlif nəşriyyatlarda redaktor vəzifəsində çalışan Xalidə xanımın 20-dən artıq kitabı işıq üzü görmüşdü. Sular durulur, onun taliyi, kaman, atlas yarpaqlar, nəğməli könül, ana fəryadı və s. Hər sənətkarın öz taliyində yetdiyi və yetəcəyi bir zirvə olur. Hansısa bir sənətkar barəsində fikirləşəndə, təbii ki, onun bütün yaradcılıq biografiyasına elə öz zirvəsində baxmalı olursan. Bu mənada unudulmaz yazışımız Xalidə Hasilovanın Çəhrayı rəng povestini dönə-dönə xatırlayırıq. Bu povest Xalidə xanımın bir yazışı kimi ədəbi aləmdəki zirvəsi idi. Sevimli yazışımız Azərbaycan Milli Mətbuatının inkişafında xüsusi mövqeyi və xidməti olan Azərbaycan Qadını jurnalına 25 il baş redaktorluq etmişdir. Ondan əvvəl isə 6 il Göyərçin jurnalının baş redaktor vəzifəsində çalışmışdır. Yazıçının həsrət, həyat özü bir nəğmədir, bir sahilin adamları, hamı doğmadır mənə, nəğməli könül piyesləri müxtəlif teatrların səhnəsində tamaşaya qoyulmuş, əsərləri rus və türk dillərinə tərcümə olunmuşdur. Azərbaycanın əməkdar mədəniyyət işçisi, şərəf nişanı və qırmızı əmək bayrağı ordenlərlə təltif edilmiş görkəmli yazıçı, ictimai xadim Xalidə Hasilova 1996-cı il dekabrın 5-də Bakıda vəfat etmişdir.